Salam əziz şagirdlər. Adət ənənəmə sadiq qalaraq ödənişsiz dərslərimi davam edirəm. Aprel ayının 1-dən etibarən həftədə bir dəfə 9, 10, 11-ci sinif şagirdlərini nəzərə alaraq üzvü kimya mövzularının izahına başlayıram. Dərslərimiz Meet platformasında keçirilir və dərslər tam şəkildə ödənişsizdir. Dərsimizə qoşulmaq istəyənlər YouTube səhifəmdə, açıqlama hissəsində qrupumuzun linkini yerləşdirmişəm. Qrup WhatsApp qrupudur və qrupa qoşularaq uşaqlar həmin o dərslərdən yararlana bilərlər. Bunun üçün ilk növbədə qrupa qoşuluruq, daha sonra isə atılmış linkə daxil oluruq və dərslərimizdə iştirak edirik. Yenə də deyirəm, aprelin 1-dən etibarən həftədə bir dəfə olmaqla dərslərimiz ən çox da axşam saatlarında olur ki, yəni hər kəs məşğələləri bitsin, işi bitsin, tam hamı evə yığışdıqdan sonra rahat şəkildə dərsimizə qoşula bilsin deyə axşam saatlarında olur və bu fürsətdən siz də yararlanın, qrupumuza qoşulun, dərslərimizdə iştirak edin.